Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Rusiya Silahlı Qüvvələrinin İndiyədə, Ukraynada itirdiyi canlı qüvvə və texnikanın sayı məlum olub. Bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Bildirilib ki, döyüşlər nəticəsində Rusiyanın 28.300 hərbçisi zərərsizləşdirilib. Bundan başqa, hücum edən tərəfin 1235 ədəd tankı, 3900 ədəd zirehli döyüş maşını, 586 ədəd artilleriya sistemi, 199 ədəd reaktiv yaylım atəş sistemi, 91 ədəd hava hücumundan müdafiə sistemi, 202 ədəd hərbi təyyarəsi, 167 ədəd helikopteri, 102 qanadlı raket, 2137 ədəd nəqliyyat vasitəsi və avtoçən, 13 ədəd gəmi və yaxud da kateri, 441 ədəd dronu və 43 ədəd xüsusi texnikası məhv edilib.